bəy, zəhmət olmasa gəlinin üzünü açın. Aybəniz xanım, Misir bəylə rəsmi nigaha girməyə razısınız? Ata! Bu oğlan dekolte gəlinli paltarı giyinib gəlibsə, zlaçıd razıdır da. Bunu niyə uzadırsınız axı? Aybəniz xanım, razısınız? Aha! Hə, hayda! Paxan dedi, bulağa da yusun. Ay! Siz şirini bu türmədə nə hesab edirsiniz, ha? Ha? Aa, mən süni mayalanma ilə dünyaya gələn adamım, ha? Başa düşdün, ha? Ora bax! Qoy zivə boşalsın da, ha? Nə olub partabat tutmuş gətirirsiniz? Kimdən qorxub altımızı batırırsınız, ala? Daba getdin! Daba! Eşdiysə, dinən axşama hamısı hazırdır. Yuv vericiyəm. Baba, bu gecə oradan gəldi, girdi yuxuma. Qaza gedirəm. Görün məni necə tapacaqsınız? Mənə də bir dikə şirindir gəllər, he?